Damla nəşriyyatı, Çekap 6 sınaq imtihanı, 4-cü sinif sual 48. Gördüyümüz kimi bizə müəyyən bir əməl verilmişdir. Bu əməl bölmə əməldir. Amma burada qismətdə və bölünəndə bəzi ədədlər buraxılmış, şəkillərlə ifadə olunmuşdur. Biz görürük ki, birinci bölünənimizin birinci ədədi məhçuldur, şəkillə ifadə olunmuşdur. Biz bölünənin ilk ədədini tapmaq üçün qismətə və bölənə baxmalıyıq. Qismət 1-dir, bölünən isə 5-dir. Əgər biz həmin ədədi 5-ə böldükdə 1 əldə etmişiksə, deməli ədədin özü də 5-dir. Yəni buraya 5 yazırıq. 5-i 5-ə bölüb 1-i əldə etmişik. Və görürük ki, ay şəklindən aşağıda da var. Eyni ədədi həmin şəklin yerinə də yazırıq. Əməlimizə davam edirik. 5-dən 5 çıxırıq 0. 6-nı aşağıya gətiririk. Yəni, burada 6 yazılmalıdır. 6 böl 5 bərabərdir. Yenə də 1. 1 vur 5, 5-ə bərabərdir. Bu ədəd özünü təsdiqlədi. Yəni, biz şəklin yerinə düz ədədi yazmışıq. 6 çıx 5, 1. Yuxarıdakı 5 aşağıya gətirilir. 15 böl 5 bərabərdir 3. 3 vur 5, 15. 15 çıx 15, 0. Gördüyümüz kimi, biz şəkillərin yerinə uyğun gələn ədədləri tapdıq və bizdən aşağıdakı əməlin cavabı soruşulur. 3 bıcağın yerində 3 olmalıdır. Kvadratın yerində 1 olmalıdır. 3 vur 1 bərabərdir 3-ə. Deməli, doğru cavab B-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.